Deməli sabah dəfn edirlər çalpapaq kərəmi. Hı? Bəli. Deməli saymadı bizi Sərşəmistan elçilər. Belə çıxır. Hı. Neçə nəfərdilər? 7. 7? Bir də görüm kimlərdir? Başçıları Baxtiyardır, Sərşəmistanın sağ əli. İkisi şəhər uşağıdır, Qasımla Qəzənfər. Sonra Zalımoğlu Laçın tərəfdən. Şahsu var, o heç. Deyirəl, əvvəldən bərəmi varmış, indi də halı xarabdır. Aralarında bir də var Mir Paşa. Haradan olduğunu bilmirəm, ancaq Lizdən Gəncəyə kimi qazamatlarda ad qoyub. Bir də ki, Cəlal. Bələd olsun. Haram olsun ona Şəkər bəyin çörəyi. Məndən olsaydı, birinci elə onu aradan götürərdim. Tələsmə, Kizir, tələsmə. Bilmək olmaz bu dünyanın işlərini. Heç bilmək olmaz. Deyirsən ki, Bəxtiyar Sarı Şəmistanın sağalidir. Cəlal da Bəxtiyarın. Qoy olsun, Kizir. Qoy meydlərini bastırsınlar. İndiki öz ayaqları ilə gəliblər qəbristanlığa, daha əziyyət çəkib geri qayıtmasınlar. Hayıf ki, cavandılar. Keçinin əcəli çatanda, buynuzunu çobanın çomağına sürtər. Çobanın da könlü olsa təkədən pendir tar, bəy. Ged on nəfər seç, Kizir. Səhər özüm sizinə gedəcəyəm.